29 aprel Beynəlxalq Baytar Həkimi günü kimi qeyd olunub. Dünyada baytarlıq günü kimi də adlandırılan bugün Azərbaycanda fəaliyyət göstərən baytar həkimlər tərəfindən qeyd olunur. Beynəlxalq Baytar Həkimi günü hər il dünyanın bir çox ölkəsində aprel ayının son şənbə günü qeyd edilir. Beynəlxalq Baytar Həkimi günü dünyada baytarlıq işlərinin müxtəlif aspektlərini önə çəkmək, həmçinin heyvanların sağlamlığına və rifahının yaxşılaşdırılmasına töhfələr vermək məqsədi ilə keçirilir.